başladım. Dualarınızı əsirgəməyin. İnşallah ki, yaxşı olacaq hər şey. Bunun da öhdəsindən birlikdə gələcək. Xərçəngdən əziyyət çəkən azərbaycanlı bloger Sofa Həsən vəfat edib. Prime Times xəbər verir ki, o bir müddətdir Türkiyədə müalicə alırdı. Sofa xəstəliyi ilə bağlı sosial şəbəkə hesabında tez-tez paylaşım edib. Bloger sonuncu paylaşımında kimyoterapiya aldığını, nəfəs ala bilmədiyini yazıb. Allah heç kimi nəfəssiz qoymasın. Aldığım kimyoterapiya və narkozlardan ürək çatışmazlığı əmələ gəlib. Ürəyimdə böyümə var. Ağciyərimdə su yığılıb. Əməliyyat olacaqdım, amma tab gətirə bilməyəcəyim üçün Ürəyim dözsün deyə ilki müdaxilə edilib. Normal insan kimi yaşamaq üçün darıxdım. İnsanlıqdan çıxmışam, nəfəs ala bilmirəm. Oksigenə bağlı qalmışam. Qalıb ol, al dilinin sözləri məndə. Sənin heç yadıma düşməyir bu məhəbbət indi. Qalıb ol, oldun alovun közləri məndə. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyən xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.